Prezident İlham Əliyev Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda inşa olunan ilk neft tankerinin istismara verilməsi və Azərbaycan adlı gəmi bərənin suya salınması mərasimində iştirak edib. Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev dövlət başçısına tanker barədə məlumat verib. Bildirilib ki, özünə məxsusluğu ilə seçilən Laçın adlı ilk neft tankeri Odessa Dəniz Mühəndisliyi Bürosunun layihəsi əsasında yerli mütəxəssislər tərəfindən inşa edilib. Dövlət başçısı bildirib ki, neft tankeri gəmi qayırma sahəsində atılan məqsədyönlü addımların nəticəsində reallaşıb. Bir də onu göstərir ki, nə qədər düzgün qərar qəbul etmişik. Gəmi qayırma zavodunun tikintisi Oradan da böyük hadisədir. İndi bizə lazım olan bütün gəmilər Azərbaycanda istehsal olunacaq. Tarixdə ilk dəfə həm tanker, həm də ki gəmi bərəsi tikilibdir. Rauf Əliyev məlumat verərək bildirib ki, bu Volqa-Don çayından keçmək imkanı olan və maksimum yük götürmə qabiliyyətinə, yəni 5600 tona malik tankerdir. Bu tankerlərdən bizdə neçəsi inşa ediləcək? Ümumiyyətlə bizdə 20 tankeri var. Hal-hazırda 4 ədədli sifariş olunur və bu 4 ədədli inşaat olunur. Zavodla işləyir, iş yerləri də təmin olunur. İndi zavodu da sifarişlərlə biz özümüz təmin edirik. Və bu gəmilərin tikintisinin maliyyə yükünün əsas hissəsini Xəzər Gəmiçiliyi öz üzərinə götürüb. Elədir mi? Bəli, 30% dövlət, 70% gəmiçilik. Yəni, onu göstərir ki, gəmiçilik indi gəlirlə işləyir. Və gəliri də yenə də Azərbaycana qoyulur. Dövlət başçısı vaxtı ilə vergi şəklində 1 milyon manat ödəyən, dövlətdən dotasiya alan bir qurumun indi böyük gəlir əldə edən bir quruma çevrilməsini, bu sayədə aparılan islahatların nəticəsi olduğunu vurğulayıb. Və biz indi Xəzərdə ən böyük donanmaya malik. 200-dən çox gəmimiz var və indi yeni gəmilər də istismara verilir, gəmilərin sayı artacaq. Rauf Əliyev bildirib ki, Azərbaycan adlı gəmi bərə Xəzərdə ən çox avtomobil və tır götürən gəmi olacaq. Belə ki, gəmi bərə eyni anda 56 vaqon, 50 tır və 100 sərnişin daşıya biləcək. Sonra Prezident İlham Əliyev Bakı Gəmi Qayırma Zavodunda inşa olunan ilk sərnişin, avtomobil və dəmir yolu vaqonları daşıyan Ropax tipli Azərbaycan adlı gəmi bərənin suya salınması mərasimində iştirak edib. Məlumat verilib ki, gəmi bərənin gövdə hissəsinin inşası 100% başa çatıb. Qalan tikinti və quraşdırma işləri Gəmi Qayırma Zavodunun yanalma körpüsündə davam etdiriləcək. Nadir dizayna malik Ropax tipli gəmi bərə yüksək texniki göstəricilərinə görə fərqlənir. Prezident İlham Əliyev Azərbaycan gəmi bərəsinin suya salınmasını bildirən düyməni işə salıb. Prezident İlham Əliyev Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi və onun alyans tərəfdaşı olan Caspian Marine Service tərəfindən alınan 5 platforma təchizat gəmisinin istifadəyə verilməsi mərasimində də iştirak edib. Məlumat verilib ki, Xocalı, Quba, Murovdağ, Savalan və Şahdağ adlarını daşıyan müasir platforma təchizat gəmiləri İtaliyanın bu sahədə aparıcı gəmi qayırma zavodunda inşa edilib. Əsas təyinatı neft-qaz platformalarının təchizatı olsa da, bu gəmilər seismik və tədqiqat işləri, sualtı əməliyyatlara dəstək, dəniz səthinin neft və neft məhsullarından təmizlənməsi kimi əməliyyatları da həyata keçirir. Prezident İlham Əliyev Xocalı, Quba, Murovdağ, Savalan və Şahdağ platforma təchizat gəmilərinin istifadəyə verilməsini bildirən düyməni bastı. Onu da qeyd edək ki, sərt hava şəraitində dənizdəki platformalara yan almadan yükləmə-boşaltma əməliyyatını təhlükəsiz şəraitdə yerinə yetirməyə imkan verən DP-2 sisteminə, eləcə də dəniz obyektlərində yanğın zamanı hadisəyə ilkin müdaxilə etməyə şərait yaradan Fi-Fi 1 təsnifat dərəcəsinə malik bu yeni gəmilər Xəzərdə neft-qaz hasilatı sayəsində fəaliyyət göstərən şirkətlərə xidmət göstərəcək.